Hazırda bizim əsas məqsədimiz işğaldan azad edilmiş ərazilərin bərpasıdır. Ermənistan tərəfdən 25 ildən çox, demək olar ki 30 il davam edən işğal nəticəsində hər şey dağıdılıb. Redaktor Nüqtas xəbər verir ki, bunu Prezident İlham Əliyev martın 11-də Avropa Yenidən Qurma və İnkişaf Bankının yeni prezidenti Odil Reno Bassonu və bankın rəhbərliyinin digər nümayəndələrini video formatda qəbul edərkən deyib. Dövlət başçısı bildirib ki, əcnəbi diplomatlar və media nümayəndələri işğaldan azad edilmiş əraziləri artıq dəfələrlə səfər ediblər və özləri hər şeyin tamamilə dağıldığının şahidi olublar. Şəhərlər dağıdılıb, kəndlər dağıdılıb. Odur ki, biz öz doğma torpaqlarına qayıtmağı gözləyən insanlar 1 milyondan çox keçmiş məcburi köçkün üçün layiqli həyat şəraiti təmin etmək məqsədilə 10.000 kvadrat kilometrdən çox böyük bir ərazini yenidən qurmalı olacaq. Beləliklə, bu bizim əsas vəzifəmizdir və biz bunu artıq başlamışıq. Münaqişənin və müharibənin faktiki sonu olan bəyanatın imzalanmasından yalnız 4 ay keçməsinə baxmayaraq, biz artıq işlərə başlamışıq. Biz indi beynəlxalq hava limanı tikirik, avtomagistrallar tikirik, dəmir yolu xətlərini inşa edirik, artıq başlamışıq. Bu ilin sonuna kimi bütün Qarabağ ərazisi üçün demək olar ki, enerji təchizatını 100% tamamlamağı planlaşdırırıq və bizim bir çox başqa planlarımız da var. Əfsuslar olsun ki, yoluxma sayında yenidən yüksəlməyə meyillilik var. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Mediabakı Nöqtaz açıqlamasında millət vəkili Cavid Osmanov deyib. Onun sözlərinə görə yoluxma sayında yenidən yüksəlmə olarsa, qabaqlayıcı tədbirlər görüləcək. Son rəqəmlərə nəzər salsaq görərik ki, bütün dünyada koronavirus pandemiyasına 110 milyondan çox adam yoluxub. 2 milyon 500 mindən çox insan isə artıq bu virusun qurbanı olub. Bir sıra ölkələr var ki, preventiv qabaqlayıcı, o cümlədən vaksin köçürülməsi üzrə yüksək tədbirlər görürlər. Bildiyiniz kimi bunlardan biri də Azərbaycandır. Çünki Azərbaycanın koronavirus pandemiyasına qarşı apardığı nəzarət tədbirləri Ümumdünya Səhiyyə Təşkilatının tərəfindən yüksək qiymətləndirilir və bir sıra ölkələrə nümunə kimi təqdim olunur ki, onlar da öz ölkələrində bu modeli tətbiq etsinlər. Əgər son günlərin dinamikasına baxsaq, görərik ki, bir ay bundan əvvəlki günlərdə yoluxma sayı 4000-ə yaxın idi. Lakin indi son günlərdə müsbət dinamika müşahidə olunur. Buna baxmayaraq yoluxma sayında yenidən yüksəlməyə meyillilik var. Bugünkü rəqəmlərə görə yolların bağlanması aktual deyil. Lakin bu dinamika ilə rəqəmlər yüksəlsə, əlbəttə ki, operativ qərargah tərəfindən qabaqlayıcı tədbirlər həyata keçiriləcəkdir, deyə Cavid Osmanov qeyd edib. Prezident İlham Əliyev hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunu təsdiq edib. Yeni Sabah Nöqtaz xəbər verir ki, qanuna əsasən Vətən müharibəsində iştirak edən doktorantlara 3 ay möhlət veriləcək. Qanuna görə doktoranturaya qəbul üzrə ilk imtahandan uğurla keçən çağırışçılara 3 ay müddətində möhlət veriləcək. İlk imtahandan uğurla keçən doktorantlar imtahanlarını verə biləcəklər. Azərbaycan Dağlıq Qarabağ ərazisində yeni hərbi əməliyyatları hazırlaşır. Yeni Sabah Nöqtaz xəbər verir ki, Ermənistanda bu iddialar müzakirə mövzusuna çevrilib. Ermənilərin qorxusuna səbəb olan bir neçə məqam var. Bir, Azərbaycanın İsraildən 2 milyard dollar məbləğində müasir silahlar almaqla bağlı müqavilə imzalaması. 2, Azərbaycan ordusunun 10.000 canlı qüvvə, yüzlərli hərbi texnika, aviasiya və PUA-ların iştirakı ilə antiterror təlimləri. 3. İlham Əliyevin Ermənistanın Zəngəzur dəhlizinə mane olmaq cəhdləri və buna məcbur edəcəyi sözləri. Dünən Nikol nümayişkarənə olaraq baş qərargaha getdi. Burada heç bir əhəmiyyətli məsələni, o cümlədən Ermənistanın təhlükəsizliyi ilə bağlı məsələləri müzakirə etmədi. Ordudan istifasını niyə tələb etdiklərini, ölkəmizdə mövcud vəziyyətin nə olduğunu soruşmadı. Konkret Nöqtaz xəbər verir ki, bu sözləri keçirdiyi mətbuat konfransında Ermənistan Respublikası Müdafiə Nazirinin keçmiş müavini Artak Zakaryan bildirib. O vurğulayıb ki, Nikol heç nə ilə maraqlanmır, bütün problemləri ört-basdır edir. Hərbçilər Nikolun başına ezmədilər. Buna baxmayaraq bugün həmin iclasda iştirak edən hər hansı bir hərbçidən soruşsanız deyəcək ki, hər də hökumətin istifasını tələb edir. Amma nəticə başqa cürdür. Doğrudur, Ermənistan ordusu problemləri görür və hiss edir. Ölkədə proseslər belə davam edərsə, növbəti müharibə demək olar ki, qaçılmaz olacaq. Paşinyana baş nazir kimi dözsək 99% əmin ola bilərik ki, növbəti müharibə uzaqda deyil. Çox yaxında hərbi əməliyyatlar Ermənistan ərazisində olacaq. Yenidən bir müharibə olarsa, əmin olun ki, sünük itirəcəyik. Zakaryana görə Paşinyan öz şuurlu və ya cahil siyasətinin təhrik etdiyi bir müharibədə minlərlə erməni gənci öldürdü.
Müharibə zamanı düşmən minalanmış ərazilərin halotraş şirkəti tərəfindən ötürülmüş xəritələrindən istifadə edib. Yeni Sabah.az xəbər verir ki, bu haqda Azərbaycan torpaqlarındakı qondarma separatçı terrorçu rejim başçısının xüsusi tapşırıqlar üzrə nümayəndəsi Boris Avakyan 24 News-a danışıb. Qarabağda xeyriyyəçilik fəaliyyəti ilə məşğul olan böyük bir tənə şirkəti Halotras Türkiyə xüsusi xidmət orqanlarına minalanmış ərazilərin xəritəsini təqdim edib ki, bu da 44 günlük savaş ərzində Azərbaycan ordusuna Qarabağ Müdafiə Ordusu tərəfindən minalanmış əraziləri uğurla aşmasına imkan verib. Etibarlı mənbələrdən öyrəndim ki, bir xeyriyyə təşkilatı örtüyü altında fəaliyyət göstərən və minaların təmizlənməsi ilə məşğul olan Halotras şirkəti Qarabağda işləyərkən erməni tərəfindəki minalanmış ərazilərin xəritələrini alaraq Türkiyə xüsusi xidmət orqanlarına təhvil verib. Bunun sayəsində müharibə zamanı düşmən minalanmış ərazilərdən uğurla keçə bilib. Təhlükə zonaları öyrənmək adı altında bu şirkət Qarabağ ərazisində kəşfiyyat işləri aparıb deyə Avakyan bildirib. Sözsüz ki, ermənilərin bu məlumatı yalandır, çünki əgər bu həqiqət olsaydı, ordumuz işğaldan azad olunmuş ərazilərdəki minalanmış sahələrin yerini bilər və müharibədə atəşkəs elan olunduqdan bəri neçə-neçə hərbçimiz və mülki vətəndaşımız mina partlayışından həyatını itirməz və şikəst olmazdı. Xatırladaq ki, Halotras 1995-1996-cı illərdə Azərbaycanın işğal altındakı ərazilərində mina təmizləmə adıyla qanunsuz fəaliyyət göstərən Britaniya və Amerika Birləşmiş Ştatı qeyri-kommersiya təşkilatıdır. Mütləq fərqli mənbələrdən müdafiə sistemləri alacaq, almaq məcburiyyətindəyik. Axar.az xəbər verir ki, bu sözləri Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Türkiyə müdafiə sistemlərinə ehtiyac duyduğu zamanlarda NATO ölkələrindən bu sistemi almaq üçün səy göstərdi. Təəssüf ki, NATO ölkələri müxtəlif bəhanələrlə Türkiyəyə bir havadan müdafiə sistemi vermədi. Çox ehtiyac duyduğumuz zamanlarda NATO üzvləri Suriya sərhədində bir çox nöqtədən sistemləri geri çəkdi. Belə bir zamanda Rusiya ən yaxşı təklifi verdi və razılaşaraq S-400-ü aldıq deyə Xarici İşlər Nazirliyi xəbərli bildirib. Rusiyanın Ermənistan ordusunu yenidən qurması və silahlandırması birbaşa müdafiə naziri Sergey Şoygunun nəzarətindədir. Hər həftə erməni vəzifədaşı Vaqaşak Artunyanla telefon əlaqəsi saxlayır, prosesləri koordinasiya edir. Rusiya İran ərazisindən və hərbi nəqliyyat təyyarələri vasitəsilə Erebuni bazasına silahlar daşıyır. Bununla yanaşı Rusiyanın Gömrüdəki 102-ci bazası erməni ordusunun şəxsi heyətinin döyüş hazırlığının artırılması istiqamətində yeni təlimatlar hazırlayıb. Bu fikirləri konkret nöqtəz açıqlamasında politoloq Məhəmməd Əsədoğlazadə səsləndirib. Politoloq qeyd edib ki, Rusiyanın Ermənistanı silahlandırmasının və ordusunu yenidən qurmasının əsas məqsədi Cənubi Qafqazda Azərbaycana qarşı formalaşdırmaq, həmçinin Ermənistanda qalıcılığını qorumaqdır. Ermənistan baş naziri Nikol Paşinyan hakimiyyətini möhkəmləndirməklə Rusiyanın Ermənistanda varlığına son qoymağa çalışacaq. Bunu Kremldə də yaxşı başa düşürlər. Ermənistan vətəndaşları məhz Paşinyanın anti-Rusiya siyasətinə dəstək verir. Ona görə də Rusiya erməni cəmiyyəti ilə deyil. Ermənistan ordusunu yenidən formalaşdırmaq və silahlandırmaqla öz dayaqlarını möhkəmləndirir. Bununla da Ermənistanı öz nəzarətində saxlamağa çalışır. Həmçinin əlverişli siyasi şərait yarandıqda Ermənistanda hakimiyyəti Koçaryan kimlərin vasitəsilə ordunun əli ilə nəzarətə alacaq. Politoloqun sözlərinə görə növbəti mərhələdə Azərbaycana qarşı istifadə etməsi də mümkündür. Nikol Paşinyan Rusiyanın bu siyasətinin qarşısını almasa, o zaman həm öz hakimiyyəti, həm də Ermənistan üçün yeni problemlərin ortaya çıxması gözlənilir. Məhz bu plana uyğun olaraq Rusiya Ermənistanı silahlandırır. Azərbaycan Rusiyanın Ermənistanla bağlı siyasətini diqqətlə izləməlidir. Rusiyanın erməni ordusunu silahlandırması prezident İlham Əliyevin bir neçə dəfə haqlı narazılığına səbəb olub. Əgər Rusiya bunu edirsə, təbii ki, Azərbaycan Türkiyə və Pakistanla ortaq bir hərbi ittifaq qurmalıdır. Öz silahlı qüvvələrini gücləndirməlidir. Hazırda Azərbaycan ordusunun mütəmadə hərbi təlimləri, yeni silahların alınması Rusiyanın Ermənistan siyasətinə cavabdır. Regionda təhlükəsizliyin təmin edilməsi Moskvanın Ermənistan vasitəsilə təhlükəsizliyi təhdid edəcək siyasətinə üstünlük verəcəyi görünür. Azərbaycanda vəkilliyin vəziyyəti həmişə məni narahat edib və bu barədə dəfələrlə fikrimi açıq səsləndirmişəm. Uzun illər Azərbaycanın 10 milyonluq əhalisinə 500 vəkil olub. Bu isə əhalisinə görə vəkillərin sayının dünyada son yerlərdə olması demək idi. Son dövrlər nümayəndəlik institutunun ləğv edilməsi bu sahəni bərbat vəziyyətə salmışdı. Son 2 il vəkillərin sayının 2000-ə çatmasına müsbət hal alması isə hələ də bütün problemlərin həlli demək deyil. Bu günlərdə Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkil Ombudsman
2020-ci il üzrə illik məzurəsində vəkillik peşəsinə qəbul zamanı namizədlər üçün müəyyən edilmiş tələblər sırasından iş stajının çıxarılması, eyni zamanda hüquq üzrə fəlsəfə doktoru elmi dərəcəsi olan, habelə dövlət qulluğunda hüquqşünas ixtisası üzrə azı 7 il fasiləsiz iş stajı olan şəxslərin yazılı test vermədən və icbari təlimə cəlb olunmadan, yalnız şifahi müsahibədən keçməklə hakim olmuş şəxslərin isə geç şərtsiz vəkil olmasının imkan yaradılması təklif edilib. Hesab edirəm ki, bu təklif Sovet dövründə olduğu kimi vəkilli nomenklaturanın son sığınacağını çevirmeye qulluq edir. Sovet dövründə də təhsilli hüquqşünas olub işdən qovulanlar vəkilliyə üz tuturdular. Ona görə də bu təklifi çox ziyanlı və qeyri-peşəkar sayıram. İlk dəfədir ki, vəkillər kollegiyasının sədri Anar Bağırovun bu müsahibəyə cavab olaraq bildirdiyi fikirləri dəstəkləyirəm və hesab edirəm ki, kimliyindən asılı olmayaraq vəkil olmaq istəyən şəxslər imtahan verməli və vəkillik haqqı qazanmalıdırlar. Əks halda ombudsmanın təklifi qəbul olunarsa vəkilliyin məhv edilməsi qaçılmazdır. Bugünə qədər Azərbaycanda hansı meyarlarla dövlət qulluğuna qəbul olunmanı, namizəlik dissertasiyasının müdafiə olunması hamımıza bəllidir. Bundan başqa uzun illər ancaq Sosial Təminat Nazirliyinə təqaüd hesablamaları ilə məşğul olan hüquqşünasın yaxud ekologiya hüququnda namizədlik dissertasiyası müdafiə etmiş şəxsin bir çox hüquq sahələri ilə məşğul olacaq vəkil olması mümkünsüzdür. Kollegiyanın sədri Anar Bağırovun iki təklifi də çox diqqətə layiqdir. Birincisi, mən də hesab edirəm ki, vəkilliyə, hakimliyə, notariyata, ədliyə və prokurorluğa qəbul üçün vahid test imtahanının keçirilməsi yaxşı olardı. Bugün ali hüququ təhsil alan şəxs sadalanan hər bir orqana qəbul üçün ayrıca hazırlanmış test imtahanlarını keçir. Bu isə hüquqşünaslar üçün həm vaxt itkisi, həm də əlavə rüsum ödənməsi deməkdir. Vahid imtahan sistemində isə insan verdiyi bir imtahandan sonra topladığı bala uyğun peşə yerlərinə sənəd verib iş qazana bilər. Qeyd edim ki, dünyada hüquq elminin vətənlərindən sayılan Almaniyada vahid imtahan sistemidir. Bizdə isə ali təhsilli hüquqşünas hakimliyə imtahan verir, lazım olan qədər bal toplamadıqda yenidən 6 ay vaxt itirib prokurorluğa hazırlaşır və gənc yaşlarından əvəzsiz olan vaxtını imtahanlara itirir. İkincisi, çox vacib təklif stajyor institutunun olmasıdır. Stajyor institutu olacağı təqdirdə hüquqşünas gənc yaşlarından, yəni ali təhsilini bitirən kimi stajyor olub, müəyyən müddətdən sonra artıq bu sahədə təcrübəsi olan şəxs kimi vəkilliyə başlaya bilər.